Ermənistan sərhəddində gərginlik pik həddə çatıb. Şamas Info xəbər verir ki, Azərbaycan ordusunun mövqelərinə hücum edən ermənilər geri oturdulub. Düşməni susturmaq üçün görülən tədbirlər zamanı rəsmi olaraq bir erməni əskərinin öldürüldüyü, dördünün isə yaralandığı bildirilir. Lakin Geqarkinik Bələdiyyəsinin yaydığı xəbərə görə ölən erməni əskərlərinin sayı 2 nəfərdir. Yaralılarında sayı 4-dən çoxdur. Onlardan ikinin isə vəziyyəti ölümcüldür. Gələn məlumatlarda qeyd edilir ki, aktiv döyüşlər əsasən Sot, Norabak və Yuxarı Sorca kəndlərində qeydə alınıb. Bundan başqa, düşmən Küt kəndi istiqamətindən də ordumuzun mövqelərinə hücuma cəhd ediblər. Amma qısa müddətdə bu hücumun qarşısı alınıb. Məlumatlardan biri də odur ki, bugün günortadan sonra Geqarkinik rayonunun Norabak kəndində yaşayan ermənilər evlərini tərk edərək qaçmağa başlayıblar. Kəndin bələdiyyə başçısı Vazgin Asatryan bildirib ki, cəmaat ciddi təşviş içindədir. Kənd cəmaatı gecələr bir gözü açıq yatır. Döyüş gedən ərazilər bizdən 2 kilometr aralıdadır. Amma elə dağlar, dərələr var ki, Azərbaycan ordusu oradan hərəkət edərsə, onları görmək mümkün deyil. Onlar dağdan insələr, düz kəndin mərkəzində dayanacaqlar. Asatryan qeyd edib ki, bugün günortadan sonra kənd sakinlərinin bəziləri evlərini tərk edərək başqa yaşayış məntəqələrinə gediblər. Dünənki atışmadan sonra iki ailə kənddən qaçıb. Bugün daha bir neçəsi evlərini tərk edərək başqa rayonlara üz tutublar. Amma günortadan sonra kəndi tərk edənlərini çoxaldığını müşahidə edirik. Onlar təhlükəsizlik səbəbindən getdiklərini deyirlər. Hazırda atışmanın dayandığı, lakin gərginliyin olduğu kimi qaldığı bildirilir.